Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmün əhl-i beyti əshablan üzərinə olsun. Həqiqətən də insanın halı qəribədir. Yəni Rabbimizə həmd olsun. Buyur: "Və izə məsəl insana zurrüm. İnsana bir əziyyət, problem baş versə, da'a rabbahu muniban ilayh." Sən mi qəbdən istəyərək, yalvarara Allah'a dua edər. نعمت منه، نعمت منه، نعمت منه، نعمت منه. Sonra izə xowələh ni'matun minhu ni'matan minhu ni'matun minhu sura vatun ni'mat verdiyi zaman nəs yemeyken edu ileh min qabl evel etiy du'alari yalvarishlari ne tez onu dar da sufan Allah eslimemi unutmaz Allahın verdiyi xeyirlər onun zaman hər zaman Allahın verdiyi nemətləri düşün xəyalında olsun ki rəbbim mənə nə qədər nemətlər verib çünki ona görə şükrəndə sən ki Allahdan nemətlərini neynəsin, nemətlərin davamı gəlsin. Və həmçində bil ki, innal mihal problemlər daimi deyil, subhanallah. Hər zaman çıxış yolu verən kimdir? Buca Allah təala. Nə qədər bələ olsa da uzaqlaşacaq. Hətta çətinlik olsa belə aradan qalxacaq. Əgər sən Rəbbinə qarşı sənmisən, əzəmkarsan, duanda, istəyində, güvənməyində, se yəcəllullah ba'd usra yusra. Allah Taala hər çətinlikdən sonra rahatlıq verir. Ona görə də gözəl düşün, ümidli ol. Qapılar bağlansa da özünə. Ona görə də mömin odur ki, müsibətlərdə xeyir gözləyir, sevinç gözləyir subhanallah. Çünki bilir ki, hər bir çətinlikdən sonra nədir? Rahatlıq var. Çünki nə sənin Rəbbin hər şey qadirdir. Çünki həyatın əsası nədir? Rahatlıq. Çətinlik sonradan gəlir. Ona görə də Çatınlar varsa ümidsiz olmayacaqsan. Baxın buyur, və həmən nə o aləzət əlvaḥin və duṣur. Biznuhu taxtadan düzəlmish və mismarlanmış gəmi üzərinə daşıdıq deyir Allah Taala. Baxın, demədi gəmi əzəmətli, taxta və bir neçə mismalar. Nəyə görə? Çünki o tufanın qabağında Allahın inayəti qoruması olmasaydı, Nuh əl-əmsam düzətdiyü gəmi təbii gətirə bilərdi. Taxtalar mismalar bir-birinə vurulub. Yox Subhanallah. O dağların da üstünə ucalan dalğalar. Əgər Allah Tala onu daşımasaydı, gəmi suda sağ qala bilərdi, parça-parça olardı. Ona görə sən Rəbbinin qəlbini Rəbbinə güvən. Rəbbinə bağla və çətin vəziyyətlərdən də Allah səni xilas edəcək. O munu xilas edən uca Allah Tala hər şeyə qadir deyilmi? Subhanallah. Onu görəndəc ancaq Allah'a güvenmeyi. Bakın deyik İbrahim Aleyhisselam hayat yoldaşını oğlu İsmail bir vadide terk etti. Hiçbir şey yok. Sonra ne inir? Hayat yoldaşı Hacer. Safa Merve arasında o yan kaçır, bu yan kaçır ki, ümidle ki belki buralarda bir yerde su var. Ama hiç ümidini ne inir? Üzmür. və Allah Taala nədir? Ordan bir Zəmcəm suyu çıxardı. Bu günə qədər davam edir. Hansı ki nədir? Bərəkət suyudur. Bərəkətdir, yeməyidir, deyir. Şəfa da insan üçün. Amma görək, çünki Allah Taala sənə elə nemətlərini elə yerdən verər ki, o daimi olar. Ümüdsüz olma heç zaman. Sən ancaq Rəbbininə razı qal, Rəbbinə güvən. Hər zaman deyə. Xəyallarının toxumlarını dua ilə cücəlt, subhanallah. Bir Rəbbikal Alim, hər şeyin sahibi duayla düjərt. O xəyallarında olanları, istəklərini heç vaxt ümütsüz olma. Çünki sənin Rəbbin kərimdir, səhabət sahibidir. Hər şeyin vaxtı var. Sən ona güvən hər zaman. Və bütün gün, səhər açlanda ümidlə Allahı gözəlsənlə həyatını doldur, o günlə doldur. Fəllahu mək. Allah səninlədir. Səni qoruyur, istəyini sənə verəcəy, duanı qəbul edəcəy, bir səhv etdin günahlarını bağışlayacaq. Çünki Rəbbün hər şey qadirdir. Yəni nə qədər ümütsüzlük olsa da, problemlər olsa da heç zaman şeytana, şeytan əsəri olmama. Va Və rəhməti vasiət kulli şey. Mən rəhmətim hər şeyi əhatə etmişdir bu Al-Qurani-Kərimdə. O rəhmətin içərisində sən də varsan. <laughs> sən də Allahın rəhmətinin içərisindəsən, subhanəllah. Nəyə görə kədərlənirsən? Üzrürəm ki, axı deyir ki, Allah mənim rəhmətim hər şeyi əhatə etmişdir hər tərəfdən bürüyüb rəhmət etdi bizi. Biz o rəhmətin içindəyik. Ona görə də nə ki elhamdülillah Allahım sənə həmdolsun. Həmd olsun. Həmd etməyi bacar. Subhanallah. Hər zaman Rəbbinə güvən. Uca Allah təala Rəbbimiz hər şeyə qadirdir. Allah sıxıntılarımızı uca Allah sıxıntılarından qaldırsın. Hər zaman bizləri xeyirlərlə mükafatlandırsın. Uca Allah bizi, ailəmizi qorusun. Evradlarımızı islah etsin. Amin.